İlkin bəy, icbari sığorta ətrafında sizinlə bir neçə dəfə müzakirəmiz olub. İcbari tibbi sığorta bəy. İcbari tibbi sığorta deyə qeyd elədim. Aha. Və maraqlısı budur ki, sizin indiki mənzərə ilə bağlı fikirləriniz nədən ibarətdir? Şərh etməyinizi xahiş edərdik. Burada məsələn Rəhman müəyyən fikirlər səsləndirdi, mən bəzi fikirlər səsləndirdim. Siz müstəqil bir ekspert kimi necə düşünürsünüz? İcbari tibbi sığorta ölkəmizdə özünü doğrultdu və yaxud doğrultma prosesindədir, yoxsa necə? Doğrudan da maraqlı sualdır və icbari tibbi sığorta ilə bağlı gözləntilər həqiqətən də yəni belə demək mümkünsə xəyal qırıqlığı yaratdı bütün vətəndaşlarda. Hansı ki, əvvəlki illərdə də hesab edirdik ki, icbari tibbi sığorta ilə bağlı danışıqlar və s. bununla bağlı dövlətin ayırdığı vəsaitlər, bu məsələlər, bütün bu məsələlər nikbinliyə doğru vətəndaşlarımızı demək sövq edirdi ki, yəni deməyə əsas verirdi ki, gələcəkdə nə isə yaxşı olacaq. Amma demək olar ki, hazırki dövrdə bir qədər axsamalar var və bununla bağlı doğrudan da vətəndaşların haqlılıqları ortaya çıxır. Nədir məsələ? Birinci növbədə icbari tibbi sığortanın tətbiq olunduğu hansı ki müəssisələr var ki, orada heç bir məsələ ilə bağlı, məsələn, yazılmıyor ki, orada bu belə bir bukletlər, bu broşuralar filan yoxdur ki, orada qeyd olunsun ki, məsələn, siz bura gəldiyinizdə icbari tibbi sığorta ilə bağlı məsələlər pulsuzdur, nə bilim nə. Yəni, bax, belə bir məsələlər heç biri, heç bir broşurada, heç bir şeylərdə yazılmıyor. Sadəcə olaraq icbari tibbi sığortanın tətbiq edildiyi bir müəssisə kimi göstərilir və s. Yenə əvvəlki kimi vəziyyət qalır. İçəri girəndə də vətəndaşlar, yəni çaşqınlıq içərisində olurlar. Şəxsən mənim gördüyümü qeyd edeyim. Məsələn, bir neçə gün bundan qabaq, hansı ki tibb müəssisəsinə getmişdim, içəri daxil olduqda, yəni orada özümüz deməsək ki, bu icbari tibbi sığorta burada tətbiq olunur ya yox, heç kəs bu məsələ ilə bağlı sizə informasiya... Özəl xəstəxanaydı, yoxsa dövlət xəstəxanasıydı? Təbii ki, dövlət xəstəxanasıydı, poliklinikalarıydı. Bu poliklinikalarda bildiyimiz kimi aprel ayından bütün ölkə üzrə keçib təbibin tabiliyinə, yəni icbari tibbi sığorta agentliyinin tabiliyinə. Hansı ki, məsələn, əvvəl də biz hesab edirdik ki, dövlət xəstəxanalar burada çatışmayacaq və özəl xəstəxanalarla icbari tibbi sığorta agentliyi müqavilələr bağlayacaq və müqavilələr əsasında da vətəndaşlar orada keyfiyyətli tibbi xidmətlərlə rastlaşacaqlar. Çox təəssüflər olsun ki, bu qədər vaxt keçməyinə baxmayaraq, hazırda ölkə üzrə cəmi 19 özəl tibb müəssisəsi, demək, icbari tibbi sığorta ilə bağlı müqavilələri tanıyır. Yəni, vətəndaşlar ora gedib icbari tibbi sığorta ilə bağlı göndərişlərdən faydalana bilər. Lakin görünən mənzərə ondan ibarətdir ki, hələ çox işlər görülməlidir ki, icbari tibbi sığorta ilə bağlı vətəndaşlarımız tibbi, keyfiyyətli tibbi sığorta ilə bağlı təmin olunsun. Bəli. Siz özəl xəstəxanaların sayını qeyd etdiniz. Ola bilərmi burada, məsələn, bir mexanizmdə dəyişiklik olsun ki, bu digər özəl xəstəxanalara da şamil edilsin hansısa məqamdakı, onlarda da icbari tibbi sığorta xidmətləri göstərilməlidir? Əlbəttə ki, burada demək qanunvericiliyi, tibbi sığorta haqqında qanunvericilik qeyd edir ki, əgər icbari tibbi sığortadan faydalanmaq üçün özəl xəstəxanalara getmək lazımdırsa, orada demək müqavilə bağlanmalıdır. Yəni, hansısa kriteriyalar var ki, icbari tibbi sığorta agentliyinin təklif etdiyi kriteriyalar var ki, o kriteriyalara cavab verilməlidir özəl xəstəxanalarda. Özəl xəstəxanalar da o tibbi xidmətlərin o zərflər paketində olan qiymətlərlə razılaşmalıdır ki, o xəstəxanalarda xidmət göstərilsin və gələcəkdə də həmin xidmətin dəyərini icbari tibbi sığorta onlara ödəsin. Amma çox təəssüflər olsun ki, dediyimiz kimi cəmi 19 xəstəxana. Məsələn, 1-2 ay bundan əvvələ kimi cəmi 9 xəstəxanaydı. Bu 9 xəstəxana indi son vaxtlar 19 xəstəxana. Bir neçə gün bundan qabaq təbib açıqladı ki, 19 xəstəxana ilə müqabilə bağlanıb. Yəni, bu çox yaxşı haldır, amma çox sürətli getməlidir. Ona görə ki, biz keyfiyyətli tibbi xidmətə
əl çatanlığımızı təmin etmək üçün özəl xəstəxanaları bura cəlb etməliyik. Hansı ki, demək, digər xəstəxanalar, hansı ki, dövlət xəstəxanalarımız olan dövlət xəstəxanalarını daha da yuxarı keyfiyyətə sövq etmək üçün. İlkin bəy, vaxtımız çox deyil. Bir sual da ünvanlamaq istəyirəm. O 19 özəl xəstəxana ilə bağlı. Onlar hansı kriteriyalara cavab verərək icbari tibbi sığorta xidmətləri göstərirlər? Əslində bu kriteriya ilə bağlı kriteriyalar açıqlanmayıb. Çox yaxşı olardı ki, İcbari Tibbi Sığorta Agentliyi bu kriteriyanı açıq elan etsin və göstərsin ki, burada hansı kriteriyalara uyğun olaraq demək, seçim edirlər həm İcbari Tibbi Sığorta Agentliyi, həm də ümumiyyətcə, yəni xəstəxanalar hansı kriteriyalara cavab verməlidir. Bunlar açıqlanmadıqca bu da bizim vaxtımızı alacaq. Vaxtımızı aldıqca da vətəndaşlarımız həmin bu icbari tibbi sığortadan yararlanmaq üçün vaxtlarının çox getdiyini görəcəklər. İlkin bəy, müəyyən təkliflər səsləndirirsiniz. Yəqin ki, bunu təkcə bu efirdə deməmişsiniz və müvafiq qurumlara da, müstəqil ekspertlər də bu təkliflərlə çıxış eləyirlər. Bəs işin gedişatı belə davam edərsə, biz gələcəkdə hansı mənzərə ilə qarşılaşacaq? Bu problemlər nə vaxt həll ediləcək axı? Demək, doğrudan da biz əvvəllər, yəni icbari tibbi sığortanın hələ demək, qürbəyə minəcəyi ilə bağlı olanda biz elə bu kanalda da qeyd etmişik ki, bu məsələ nə ilə bağlı? Bu məsələ həm vətəndaşlarla bağlıdır, vətəndaşların tələbi ilə bağlıdır. Əgər vətəndaşlar tələb etsə, bu məsələdə çox yaxşı irəliləyişlərə gətirib çıxacaq. Yox, yox, əgər vətəndaşlar tələb etməsə, elə əvvəlki vəziyyətdə olan tibb sistemi kimi biz qalacaq.